Sumqayıt şəhər ərazisində qətl törədilib. Dialog TV xəbər verir ki, gecə saatlarında Bakı-Sumqayıt yolunun kənarında yanacaq doldurma məntəqəsinin yaxınlığında Nissan Sunny markalı avtomobildə sürücü Abşeron rayon Saray qəsəbə sakini 1987-ci il təvəllüdlü Əskərov Sücayət Əhmədoğlu yaralı halda aşkarlanıb. Çoxsaylı bıçaq xəsarətləri alan 31 yaşlı şəxs təcili xəstəxanaya çatdırılsa da, orada vəfat edib. Qətlin kim tərəfindən törədilməsi, hadisənin konkret harda baş verməsi və motivi hələlik məlum deyil. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürmə maddəsi ilə iş başlanılıb. Qətlə yetirilən şəxsin dövlət komitələrindən birində işlədiyi bildirilir. Gülnar Ələmdar qızı, Dialog TV.